Milli teatr sənətinin görkəmli nümayəndəsi, aktyor, rejissor, teatr nəzəriyyəçisi Mehdi Məmmədov 1918-ci il mayın 22-sində Şuşada dünyaya gəlir. Çox keçmir ki, ailəsi Bakıya köçür və Mehdi 7 illik məktəbi bitirəndən sonra aktyor olmaq qərarına gəlir. Türk İşçi Teatrının yardımcı heyətində aktyor kimi çıxış etməyə başlayır. Bakı Teatr Məktəbini bitirən Mehdi ali rejissor təhsili almaq üçün Moskvada Teatr Sənəti İnstitutuna daxil olur. Gənc rejissor 1940-cı ildə Gəncə Dövlət Dram Teatrında Məmməd Hüseyn Təhmasibin Bahar dramını diplom işi kimi tamaşaya hazırlayır və burada rejissor kimi fəaliyyətə başlayır. 2 ildən sonra isə baş rejissoru olduğu teatrda nə yardan doyur, nə dən qoyur, Madrid, Vagif və digər tamaşaları səhnələşdirir. Eldar, Söhbət, Karton, Qaya rollarında səhnəyə çıxır. 1945-ci ildə Bakıya gələn sənətkar tezliklə Milli Dram Teatrına dəvət olunur. Rejissor bu nəhəng teatrın səhnəsində ilk dəfə Şekspirin 12-ci gecə tamaşasına quruluş verir. Tamaşa o qədər uğurlu olur ki, 10 il repertuardan düşmür. 1956-cı ildə opera və balet teatrına baş rejissor təyin edilən Mehdi Məmmədov bu sənət ocağındakı fəaliyyəti dövründə Lakme, Azad, Leyli və Məcnun, Köroğlu, Toska kimi operaları səhnələşdirir. Sənətkar 1959-cu ildə onu bağışlamaq olarmı filmində Mayor Qaya Mürşüdov rolunda çəkilərək kinoda da ustalığını göstərir. 1960-cı ildə o Akademik Milli Dram Teatrının baş rejissoru təyin edilir. Sənətkar həm də 1945-ci ildən başlayan pedagoji fəaliyyətini davam etdirir, İncəsənət İnstitutunda aktyor və rejissor sənətindən dərs deyir, kitab və monoqrafiyalar yazır. Bir çox kitabın müəllifi olan Profesor Mehdi Məmmədov sənətşünaslıq elminə dəyərli tədqiqatlar bəxş edir. Resenziya janrının formalaşmasında milli teatr sənətinin inkişafında xüsusi rol oynayır. Bir müddət Rus Dram Teatrında da baş rejissor vəzifəsində çalışan sənətkar burada həyatın dibində Mənim Nadejdalarım kimi yadda qalan tamaşalar hazırlayır. Sənətkar müəyyən fasilələrlə bir neçə teatrda çalışsa da, yaradıcılığının əsas hissəsi Akademik Milli Dram Teatrı ilə bağlıdır. Yüksək intellektdə, zəngin dünya görüşünə malik rejissor bu sənət ocağında Yaşar, Gənc Qvardiya, Müfəttiş, Alov, Kəndçi Qızı, Canlı Meyit, Xəyyam, İnsan, Meşşanlar kimi onlarla yerli və xarici əsərə həm səhnə həyatı verir, həm də bir neçəsində baş rolun ifaçısı olur. 1978-ci ildə isə Milli Teatr tarixində hadisəyə çevrilən Dəli Yığıncağına quruluş verir. Müsahibələrinin birində rejissor özü də bu tamaşanı bədii bütövlüyünə, müasir fikir dərinliyinə görə xüsusi vurğulayır. 1983-cü ildə Akademik Milli Dram Teatrında səhnələşdirdiyi İblis tamaşası artıq buna qədər Azərbaycanın və SSR-nin xalq artisti adına layiq görülən rejissora dövlət mükafatı qazandırır. Adını teatr tariximizə əbədi həkk etmiş sənətkar 1985-ci il yanvarın 28-də dünyasını dəyişir.